Xavi Bultreis. Malone yeniden sağ tarafa, İlgar Gurbanov cerme meydançasında 3 Kabele futbolcusu var. İlgar'ın zerbesi ve gol! Kabele ise maçın 18. dakikada. Yeni İlgar Gurbanov. Gurbanov yine dikkat merkezinde. Yine onun hücuma koşulması öz bəhrəsini verdi. 18. dakikada Kabele hesabı açır. Gözlənilməz vəziyyətdə hesab açıldı. Kapçının da kobud səhvi var idi orada. Yaxşı ki, hələ ki səhvi yol verəməz. Yagellonyanın gol kiperidir. Böyük ehtimalla son anda gördü topu. İlk oyunda gol, top onun ayağına, belə deyə, aktivinə yazılmamışdı. Topa son anda Monros toxunmuşdu. Bu dəfə isə İlgar Qurbanov özü şəxsən fərqlənir. Verdum özü ora getməyib. Baladeyn qüvvətli zərbəsi və son anda Kelemen. Komandasını bu dəfə qolda xilas edə bildi təcrübəli qapçı. Möhtəşəm gol görə bilərdi. Hətta top qapıya yedirdi. Qayda pozulmuşdu. Pospişil ve Novikovas top canlı səhətdən qayıdır. Pospişil top qapıdan aralı keçir. İkinci zərbə daha təhlükəlidir. Pospişilin zərbəsi. Uzaq 9-luğa hesablanmışdı. Canlı səhətdən geri qayıtdı top. Pospişil isə uzaq 9-luğu düşündü. Ama top qapıdan aralı keçir. Hüseynov müdafiyenin arkasına gönderilen top. Ozović ikinci gol vurmalılar. Filip Ozović ve gol. Bu da son Göbele 3. teslimat mərhələsini bulardı. Eminlikle söyleyebiliriz, Göbele işi bitirdi. Oyun ərzində, xüsusilə də ikinci hissədə pasiv oyunu ilə seçilən Cavit Hüseynov bir məhsuldan ötürməklə hər şeyə son qoydu. İdeal ötürmə. Artıq rəqib futbolçular geri qayıtmışlar. Bəlkə də çoxları düşünürdü ki, hücum demək olar ki bundan sonra inkişaf etməyəcək, amma bir anda Cavit Hüseynov bu cür ötürməkdir və Ozović rəqib qapçına təkbətəyə qalır. Fürsəti əldən vermir Xorvatiyalı futbolçu. İkinci golu vurdu Qəbələ. Bir qədər əvvəl dediyim o ehtimal özünü doğrultdu. Son dəqiqələrdə Qəbələ ikinci qolu vura bilər deyə düşünmüşdüm. Bu fikri səsləndirmişdim. Nə yaxşı ki bu baş tutdu. Əlavə vaxt olmayacaq, bu 100%-dir. Və 99% Qəbələ növbəti mərhələdə Panathinaikosla görüşəcək.